Bu qızın həbsdə olması heç bir qanunda sığmır. Sentyabrın 24-də Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun ofisində hazırda həbsdə olan Müsavat Partiyasının Gənclər Təşkilatının sədr müavini Nigar Yaqıbulunun vəkillərinin mətbuat konfransı keçirilib. Tədbirdə iştirak edən vəkil Aslan İsmailov, Baş Prokurorun birinci müavini Rüstəm Yusubovun Nigar Yaqıbulunun həbsi haqda dediklərinə münasibət bildirib. Onun yarın işində Rüstəm Yusubov şəxsən çıxıb, bəyanat verir, təqsib edir və Nigarın suçunu sübut etmək istəyir. Mən Rüstəm Usubovun şəklini görəndə qəzetlərdə, saytlarda hesab elədim ki, yəqin Rüstəm Usubov Elmar Hüseynovun qətli ilə bağlı nə isə bir yeni məlumat var. Belə ciddi ki, yəni ölkədə prokurorun birinci müavinidir. Yəni bu prosesual və faktiki bütün istintaqa prosesual rəhbərliyi həyata keçirən şəxsdir. Elmar Hüseynovun ölümü ilə bağlı deyər, yaxud Hava qüvvələri baş komandanı Rayın Zilayrın qətli ilə bağlı deyər. Yaxud da ki, deyək, bütün beynəlxalq aləmdə müzakirə prezidenti olan və narazıçılıq doğuran Rafiq Tağrının ölümü ilə bağlı deyər. Bunların heç biri olmaz. Sentyabrın 20-sində Baş Prokurorun birinci müavini Rüstəm Yusubov Trend agentliyinə müsahibəsində Nigar Yaqubunun həbsi ilə bağlı danışıb. Rüstəm Yusubov bildirmişdi ki, yol nəqliyyat hadisəsinin Nigar Yaqubu tərəfindən törədildiyi dəlillərlə tam sübuta yetirilib. Digər vəkil Adil İsmailov isə deyir ki, məhkəmə hökmünə kimi Nigar Yaqubunun azadlıqda olmasını istəyirlər. Yəni istintaqın yekun mərhələsidir. Burada azadlığa çıxmasının əlaqədar axırıncı addımdır. Yəni həbs qəti imkan tədbirin, yəqin ki, ev tutulmasına əvəz olunmasına apellyasiya məhkəməsi baxacaq. Ondan sonra şikayətçi yəqin ki, məhkəməyə, məhkəmədə də həmin proses davam edəcək. Yəni istədiyimiz odur ki, heç olmasa hökmə qədər azadlıqda olsun. Vəkil Nemət Kərimov da istintaq yekunlaşmadan Baş Prokurorun birinci müavini Rüstəm Yusubovun Nigar Yaqubunun həbsinə münasibətindən narahat olduğunu deyib. İnsanların təqsir prezumsiyası var. Bu, Birləşmiş Millətlər Təşkilatının insan hüquqları bəyannaməsində də, Avropa İnsan Hüquqları əsas hüquqların fundamental hüquqlarla bağlı konvensiyada, Azərbaycan konstitusiyasında öz əksini tapıb, hər kəsin məhkəmənin hökmü olmadan qanun əsas götürməsi cinayətkar hesab olunma təqsir hesab edilə bilməz. Rüstəm Yusubov isə istintaq yekunlaşmayıb, deyir ki, tam sübuta yetirilib. Onu məhkəməni buraxsınlar, məhkəmə kimə lazımdır? Nigar Yaqublu avqusun 25-də müsavat üzvü Aydın Acalovun ölümü ilə nəticələnən avtomobil qəzası ilə əlaqədar saxlanılıb. Sentyabrın 11-də barəsində 2 aylıq həbs qərarı çıxarılıb. Mərhum Aydın Acalovun oğlu Rəşad Acalov istintaqa müraciət edərək atasının ölümü ilə bağlı heç kəsdən şikayətçi olmadığını bildirib. Daxili İşlər Nazirinin yaydığı məlumatda qəzaya uğrayan avtomobili sürücülük hüququ olmayan Nigar Yaqublunun idarə etdiyi deyilir. İttihamlar təsdiqlənərsə Nigar Yaqublunu 2 ildən 6 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası gözləyir.